Qeyd etmək istəyirəm ki, Alpaqut döyüş sənətinin digər döyüş sənətlərindən fərqi ondan ibarətdir ki, Alpaqut döyüş sənətinin tərkibində 4 fərqli döyüş sistemi var. Bu 4 fərqli döyüş sistemi belə adlanır: A, B, C və G. Əslində qalsa isə A, Aypara, B, Batur, C, Caymaz, G isə Güreş sistemidir. Bu döyüş sistemləri hər birisinin özünün yarışma qaydalarında Qurd çevrəsi və Berkut çevrəsi adında anlayışları vardır.